Kərbəla hadisəsinin başlanğıc nöqtəsi xeymələr. Bu gördüyünüz xeymələr Kərbəlada yerləşir. İmam Hüseyn əleyhissalam və əhli əyalı ilə ilk dəfə bu yerdə dayanır. Bu gördüyünüz zərihə alınmış yer Əbəlfəz ağanın xeyməsidir. Bu qabaqda gördüyünüz yer isə dəvələrin saxlandığı və istirahət etdiyi yerdir. Həzrəti Əbəlfəz ağanın xeyməsini keçəndən sonra qarşımıza gələn bu xeymə Həzrəti Əba Əbdillahil İmam Hüseyn əleyhissalamın xeyməsidir. Zəvvarlar burada dayanır və bu xeymələrdə namaz qılırlar. İmam Hüseyn əleyhissalamın xeyməsinin arxasında Kərbəla qəhrəmanı Həzrəti İmam Hüseyn əleyhissalamın bacısı Həzrəti xanım Zeynəbin xeyməsi və onunla qarşı-qarşıya olan zəri İmam Səccad əleyhissalamın və daha sonra isə Həzrəti Qasimin xeyməsidir.